Yaxşı yol, salamat get, ey Allahın böyük ayı. Salamat get, ey Allah dostlarının bayramı. Ey ən gözəl vaxtlarım, ən gözəl anlarım, ən gözəl saniyələrim. Salamat gedin ey Ramazan ayının gündəlik duaları. Salamat gedin ey səhər vaxtları. Ey o başdan oyandığım saatlar. Ey ibadət elədiyim vaxtlar. Salamat get ey iftar zamanları, ey iftar vaxtları. Salamat qal ey ruhumu göylərə qaldıran ay. Ey məni dünyadan qoparıb cənnətə aparan ay. Axırıncı xahişimdir səndən, ay mübarək Ramazan ayı. Qiyamət günü məndən şikayət eləmə. Qiyamət günü məndən şikayət eləmə. Demə ki, mənim haqqımı yerinə yetirmədi.